uşaqlığın və yaxud uşaqlıq yolunun sallanması, genital prolaps tip dilində, daxili cinsi orqanların öz pozisiyasının dəyişilməsinə deyilir. Bu patologiyanın əmələ gəlməsinin əsas səbəbi normal doğuş və bitişmə toxumunun displazi sindromudur. Bu xəstələr bizə müraciət eləyəndə ilk növbədə ginekoloji baxışdan ultrasəs müayinəsi, patoloji citoloji testlər və urodinamik müayinələrdən keçirilir. Bu patologiyanı aradan götürmək üçün müasir dövrdə cərrahi əməliyyat və sintetik müasir mesh setkaları istifadə olunur.